Salam, hər vaxtınız xeyirli olsun. Yeməlinin növbəti buraxılışla başlayırıq. Bugün mətbəxdə qonağım İlkindir. İlkin bizə VIP Kərvan restoranından qoşulur. Ona görə də VIP Kərvan restoranına, Şəkidə yerləşən VIP Kərvan restoranına xüsusi təşəkkürümü bildirirəm. İlkin, xoş gəlmisiniz. Çox sağ olun. Necəsiniz? Çox sağ olun. Siz necəsiniz? Sağ olun. Bugün burada çoxlu ərzaq görürük və mən bilirəm ki, sizin gəldiyiniz məkandan bir aşpazımız da gəlmişdi. Çox qeyri-adi bir yeməklə yadımızda qalmışdı və mən həmin o qeyri-adiliyin 2 qat artmasını sizdən bugün gözləyirəm. Bugün biz nə hazırlayacağıq? Bugün qaymaqlı, göbələkli toyuq sotu hazırlayacağıq. Toyuq sotu. Salat olaraq da payız salatı hazırlayacağıq. İlk nədən başlayaq? İlk yeməyimizdən başlayaq. Yemək bişən əsnasında salatımızı hazırlayarıq. Aydındır. Yeməyimizə nələr istifadə edəcəyik? Əgər toyuq filesi varsa. Toyuq filesi, bəli, göbələk, şampinyon, qaymaq, qarnir düyü olacaq yanında. Pomidor, biber. Ərzaqların qramlarını görmək istəyirsə ekranda kənarda biz proqramda onları veririk. Yəni xüsusən bunu özümüzü yormaq istəmirik, çünki işimiz də çoxdur, yemək işləyəcəyik. Gəlin, nədən başlayacağıq və mən sizə necə kömək edə bilərəm? Yeməkdən başlayırsaq, mən bıraq biləcək. Bu budur. Bəli. Qarğıdalın iyi artıq mənə bihuş elədi. Yaxınlaşdıqca artır. Soğanı xırdalayır. Bəli. Artıq işdə vəziyyətlərdə. Bəli, bəli. Səfələnməmişsən. Mən yoxlayıram. Baxın, bu. Bəli. Yalaqaq edirik. Bu yemək Avropa mətbəxinə məxsusdur. Yoxsa öz improvizələriniz var içində? Bəli, bəli, bəli. Xeyr. Sırf olan... Sırf, bəli. Yəni ənənəvi menyunu, ənənəvi sirri siz bizə göstərəcəksiniz. Bəli. Qəşən yağ əlavə edirik. Soğan qovuracağıq. Hazıracaq... Bu yemək neçə porsiyon olacaq? 2 porsiyon. 2 nəfərlik. Göbələyin miqdarına görə deyirəm. Göbələk biraz çoxdur olmağını. Qarışdırmaq üçün. Yaxşı olur. Daha sonra? Biberlərimizdən doğruyuruq. Dökəmə edeyim. Taxtdan, bura balaca taxtdan qorqaq. Yəni şefin yanında asistansın sən. Və köməyi də eləməlisən. Neçə ildir bu işləsiniz? 5 ildir artıq. 5 ildir. Ancaq Avropa mətbəxi hazırlayırsınız. Kimlə öyrənmisiniz? Atamla. Onda gör nə qədər ürəyinizdə sevgi var və siz bir çox yemək bilərsiniz. Təkcə bir sahədə profesionallaşmazsınız, elə deyil? Bəli. Bizim bugün hazırladığımız yeməyin ən vacib nöqtələri nədir? Məsələn, soğan yaxşı qızarmalıdır, yoxsa göbələ yaxşı bişməlidir? Hər biri yaxşı bişməlidir. Hər biri yaxşı bişməlidir. Hər biri yaxşı bişməlidir. Bəsdir bu qədər. Onu deyim ki, bu biberlər xüsusən qəşən dad verir yeməyə. Xüsusən dad verir, bəli. Başqa cür ləzzət verir yeməklərə. Ən birinci tək başına bişirdiyiniz yemək hansıdır? Birinci mən... Xatırlamıram. Xatırlamırsınız. O qədər yemək pişirib ki, ilk pişirdiyi yeməyə xatırlamıram. Biberlərlə bağlı nəsə deyəcəkdiniz? Əsas o idi, bax. Buyurun, deyin. Biberlər artıq hazırdır. Hazırdır, bəli. İndi onu əlavə edəcək soğanın üzərinə. İlk öncə bunlar pişirəcək, sonra. Uzun-uzun doğruyuruq. Doğruyuruq. Uzun-uzun doğradıq. Əgər topuşdursa, biraz nazində bilərsiniz ki, qəşən bişsin. Bəli.
Adətən soya sosundan istifadə elə saxlayırlar soya sosunda. Marinad eləmək olur, amma biz bugün... Nə ilə marinad eləmək olar? Duz, istiot, tamat, yağ, bitki yağı. Elə marinad eləyib qoyanlar da olur, sadə də pişirənlər olur. Sən çox növ var, toyuq sote sən. Bizim bugün pişirdiyimiz qaymaqlı göbələhli toyuq sote. Bəli. Amma sadə toyuq sotesində qaymaq olmur, göbələk olmur. Sadəcə bibər, ət. Onda çox qarşımı sevməyənlər, bəli, sadə qarşımı, toyuq sotesində üstünlük verə bilərlər. Üstünlük verə bilərlər, bəli. Biz bugün ən çox qarışımı olanı göstərəcəyik, elə deyil? Ən çox qarışımı olanı, ən ləzzətli olanı. Ən ləzzətli olanı göstərəcəyik. Bu kənarda boş qapı. Nə istəyirsiniz? Boş qapı. Göbələ doğranma formasına diqqət edək, görə necə doğruyuruq. Göbələ forması itməmək. Ha, itmədi. Ona çalışdıq. Həm də çox da xırdalamayın göbələyə, çünki onsuz da birazdan əziləcək, əyriyib gedəcək. Çox sual vermirəm sizə. Mən sizə diqqətlə əlinizə baxıram. Çox tez, çox cəld işləyirsiniz deyə. Ancaq əlinizə baxmaq, çatdıra bilirəm. Düyün qoymalıyıq qaynamağa. Düyünü qaynamaq. Qarnir hazırlayacaq. Bəs qarniri başqa qarniri əvəzləmək olar, yoxsa uyğun olmaz? Olar, əlbəttə ki, olar, olar. Amma ən uğurlu tandem düyünlə olandır. Düyünləndir, bəlim. Aydın. Yox, mətbəxtdir. Burada hər şey olur. Bütün aşbazlara danışmışam bu hadisəni. Bir dəfə mən burada molotov hazırladım. Həyatımda ilk dəfədir ki, onu kameranın qarşısında bu şəkildə burada hazırlayırdım. Yəni, heç eşidib də yeməmişdim heç yerdə də. Sobaya qoydum, gözləyirik hər bir texnikasında xüsus diqqətini eləmişik ki, onsuz da bilirik ki, ancaq yumurta ağındandır. Yata bilər də bu. Yəni, sonda heç nə alınmaya bilər. Bu tərəfdə karameli pişirmək öz çətin prosesdir, yəni temperaturu tutuz durmaq. Qoyduq sobaya, sobanın laf yuxarı gözünə qoymuşam deyə, şişib-şişib, yuxarı dəyib, bum! Açmışıq prodüsorla birbirimizə baxırıq ki, nəyiniyək, nə təqdim eləyək axırda. Ona görə də mətbəxtdir, hər şey olur. Toyuğu əlavə edirik. Bəli, toyuğu əlavə edirik. Bu, isti və tez hazırlanan bir yeməkdir. Bu da istiyotunuz, buyurun. Qəşən duzluyuruq. Duzlamaq, mən keçən proqramda dedim, biraz ruh halına asılı bir prosesdir. Biraz özünüzü yaxşı istəyənə daha çox duzlamaq istəyirsiniz yemək. Ona görə də onu nəzərə alın ki, çox duzlamayın. Qaymağımız da var, onun üçün. Qaymaq? Qaymaq hansı növ qaymaqdan istifadə edirsiniz? Yəni, bir sulu qaymaq var, qatı qaymaq var. Qatı qaymaq, qatı qaymaqdan istifadə edirsiniz. Qatı qaymaqdan, amma gördünüz. Salatımızı hazırlaya bilərik, hələ ki, bişənə kimi. Hələ ki, bu hazır olana kimi yeməyimiz, isti yeməyimiz hazır olana kimi. Qapaq örtməyə ehtiyac yoxdur, elə belə pişəcək. Ehtiyac yoxdur, elə pişsin, bəli. Yaxşı. İndi keçirik ikinci yeməyimizə, salatımıza. Bəli. Bugün salatımızı payız salatı adlandırmışıq. Bütün payızı sevənlər üçün gəlsin bu salatımız. Çünki həm payızı bilirsiniz də elə bir fəsildir ki, çox rəngarəngdir. Həm də insanların, bütün insanların, mən elə fikirləşirəm, düşünən, hiss edən, duyğuları üzərində olan insanların duyğularının stabilləşdiyi bir aydır. Hansı ki, artıq insan proqramlanır, isti, həyaliyyətli bir yaydan çıxmasan və qışı hazırlaşırsan, planlar qurmağa başlayırsan. Yaxşı planların, yaxşı ümidlərin aydır. Ona görə də mən düşünürəm ki, bu salat laf yerinə düşdü, bu salatı seçməyimiz. Biz kələmdən istifadə edirik. Bəli, qırmızı kələmdən. Qırmızı kələmdən. Qırmızı kələmin dadını xüsusi sevirəm salatlarda. Xırçıltısını və rəngini heç nə ilə əvəzləmək olmur. Mən belə bir qab olsam. Elə bir qab? Daha böyüyünü vermişsə? O da qəşəng olar. Tamam.
Kələm bəlkə olduğu üçün biraz duzla alışdırılır. Hə. Yumuşalsın deyə. Adətən badımcanı elə eləyirik, acılığı çıxsın. İndi yəqin bunu açmaq üçün elə, gördünüz? Elə. Kök sütkəcdən keçirir, yer kökü. Kökün ümumiyyətlə detoksu da çox ləzzətli olur və xüsusən xeyirlidir. Bir bal qabağın, bir də kökün detoksunu çəkib içsəniz, bir sər-sər söhbət edirdik. Çox xeyirlidir, insan özünü daha yaxşı hiss edir və onun tərkibində olan vitaminləri heç nə ilə əvəzləmək olur. Biricə, ən çox tənbəli elədiyimiz nöqtə o meyvə şirəsi çəkdiyimiz qabı yumaqdır. Çünki uzun proses olur. Normal qidalanmaq immun sistemini gücləndirir, orqanizmi xəstəliklərdən qoruyur. Payız aylarında isə vitaminlər azalır, bədən zəifləyir. Həkimlər bu səbəbdən fəsil dəyişkənliyi zamanı insanların qidalanmasına xüsusi diqqət etməsini vacib sayır. Payızda xəstəliklərdən qorunmaq üçün nələr etməliyik? Hansı qidaları rasionumuza daxil etməliyik? Payız mövsümü bir keçid və dəyişiklik dövrüdür. Havaların soyuması ilə birlikdə düzgün qidalanma daha da əhəmiyyətli hal alır. Xəstəliklərin meydana gəlməsinin qarşısını almaqda vitaminlər böyük rol oynayır. Xüsusilə A, C və E vitaminləri immun sistemi üçün çox əhəmiyyətlidir. Payızda soyuq dəymə, qrip, bronxit kimi qış xəstəlikləri artır. Bu fəsil həm də vitaminli tərəvəz və meyvələrin bol olduğu fəsildir. İnsanlar kələm növləri, kök və çoğundurdan tez-tez istifadə edərək özlərini xəstəliklərdən qoruya bilərlər. Payız həm də meyvələrin ən bol olduğu mövsümdür. Bol vitamin, minerallar və faydalı maddələrlə zəngin olan meyvələr orqanizmimizi möhkəmlətmək, qışa hazırlamaq üçün çox vacibdir. Bəs hansı meyvələr daha faydalıdır? Xurma. Bir porsiya xurmada 55% A vitamini, 6 qram lif, 30% maqneziyum var və cəmi 118 kalori təşkil edir. Armud. Yüksək xolesterin probleminin öhdəsindən gəlmək üçün armud ən təbii vasitə sayılır. Liflərlə zəngin olan armud həm də şəkər ehtiyacını ödəyir. Alma. Antioksidantlar da zəngin olan alma payızın əvəzolunmaz meyvələrindən biridir. Payızda qırmızı, yaşıl və sarı rəngli almaları qabıqlı halda çox qəbul etmək tövsiyə olunur. Nar. Bu meyvə bizi payız və qışda viruslardan qorumaq üçün qalxan rolunu oynayır. Əncir. Əncir mövsümü yayın sonlarında başa çatsa da, payızda ən çox onun qurusu və ya əncirdən hazırlanan mürəbbədən istifadə olunur. Onlar da təbii şəfa mənbəyi sayılır. Naringi. Bu meyvə payız-qış mövsümünün simvollarından biri hesab olunur. C vitamini ilə zəngin olan naringi viruslardan qorunmaq, immuniteti möhkəmləndirmək üçün ən yaxşı təbii vasitələrdən biridir. Greyfrut. Eyni sözləri bu meyvə haqqında da demək olar. Dadı şirin, xoşa gələn olmasa da, orqanizmin immun sisteminin möhkəmlənməsi üçün ən çox tövsiyə olunan məhsullardan biridir. Artıq çəkidən qurtulmaq istəyənlər üçün də greyfrut ideal məhsul sayılır. Zoğal. Yayın sonlarında yetişən zoğal payız-qış mövsümü üçün qurudulur, eləcə də mürəbbə, kompot tədarükü görülür. Zoğal qripin soyuq dəymənin dərmanıdır. Onun mürəbbəsinin hər evdə olması tövsiyə edilir. Zoğal həm də CD yolu infeksiyaları üçün çox faydalı sayılır. Balqabaq. Həm tərəvəz, həm də meyvə sayılan bu məhsul ən müalicəvi təbii nemətlərdən biridir. Vitamin, mineral anbarı sayılan balqabaq hüceyrələri yenilənməsi üçün əvəzsiz məhsullardan biridir. Heyva. Payızı heyvasız təsəvvür etmək mümkün deyil. Heyvanın tərkibində bol C vitamini var. Heyva həm də immun sisteminizi gücləndirərək, allergik reaksiyaları aradan qaldırmağa kömək edir. Şişkinliyə və bədəndə su yığılmasına qarşı əla bitki mənşəli vasitədir. Payızda ondan həm təzə halda, həm də mürəbbə, cem, kompot kimi yararlanmaq lazımdır. Kivi. Tropik meyvə olan kiviyə ilin bütün fəsillərində rast gəlinsə də, yüksək səviyyədə C, K və E vitaminləri liflə zəngin olan bu meyvənin payızda da qəbul olunması çox faydalı sayılır.
Baxın. Yani. Çox sağ olun. Buyurun. Göbələk əgər soyuducunu sər-sər açmışsınızsa və orada göbələk görmüşsünüzsə, çünki göbələk çox qalan bir məhsul deyil. Bəli. Onu heç çox saxlamayın və bizi izləyin. Bizdən bax bu göbələkli toyuq soten reseptini götürüb mütləq hazırlayın. Bugün bizim seçdiyimiz resept məhz ustanın özünə asıl, yəni ki, özünün seçimidir. Bəli. Dedi ki, mən izləyicilərimizə bu şəkildə göbələkli toyuq soti hazırlayacağam. Özü də onu elə mükəmməl hazırlayacağam ki, artıq hamı bu şəkildə hazırlayacaq. Özdə ki, usta artıq neçə ildir restoranda çalışır, xidmət sahəsində çalışır və o yaxşı bilir ki, necə servis eləmək lazımdır. Mən hiss edirəm ki, xüsusi servis artıq fikirləşilib. Çünki hər bir yemək də yaradıcı işdir. Hələ bir boş qabı onu yığmaq da yaradıcı işdir. Çünki insanın beynində o senarini qurur, hazırlaya-hazırlaya. Onu hiss eləyəli, artıq o senarini qurur ki, mən bu şəkildə eləyəcəm, mən bunu burada qoyacam. Bunu bu formada göstərəcəm. Ümumiyyətlə, yemək sahəsində indi çalışdığım üçün, bu proyektdə olduğum üçün çox maraqlanıram yeməklərlə və bütün yemək proqramlarla dünyada olan. Və axşam mən boş qabda olan, siz daha yaxşı bilərsiniz deyə bu mövzunu açıram mən, boş qabda olan, mən deyərdim, boş qablama şəkili, yəni servis, xidmət növləri ilə maraqlanırdım. Klassik xidmət növündən başqa bir çox növ varmış. Mən ancaq yəni, klassiki bilirdim, yəni əti pişirdin, steyki pişirdin, qoydun bir kənara, yanına qarineri qoydun, bu tərəfinə də, yəni üç hissəyə bölünmə. Bir hissədə bölürsən ana yemək, digər iki hissə. Amma bunun yəni başqa formaları da var. Yəni o klassikdən artıq çıxıblar. Məsələn, daha yaradıcı tərəflər də var. Yəqin ki, bugün onlardan hansısa bir nüansı sizə göstərmiş olarıq və söhbətin nədən getdiyini izləyicim daha yaxşı anlayacaq. Qarnirimiz hazırlanır orada. Digər tərəfdən isti yeməyimiz burada hazırlanır. Bir tərəfdən də artıq salatımız, mən deyərdim ki, nə olar ki, hazır. Hazırdır. Yaxşı bir soteni, toyuq soteni. Toyuq sotenini mən də hazırlaya bilərdim. Amma professional burada olmağa başqadır. Yaxşı bir toyuq soteni necə hazırlayırlar? Baxın, bizim ustamızdan öyrənin, mənim kimi. Mən də baxıram, öyrənirəm. Bir də bayaq siz deyəndə dediniz ki, bunun müxtəlif yəni, ərzaqlarına hazırlama növləri var da. Onlar bəlkə biraz onlardan danışaq. Hansı ərzaqlar? Məsələn, bax, mənim evdə bugün göbələyim yoxdursa. Necə göbələksiz pişirə bilərsiniz? Göbələksiz pişirə bilərsiniz. Bəli. Qaymağı xüsusən vurğuluyum. Siz də təsdiq edin, səhv deyirəm, yoxsa yox. Bu qaymağı sırf qaymaqda istifadə eləməyimizdə məqsədimiz, isti yeməkdə qaymaq yaxşı tandem təşkil edir. Yəni, xama istifadə eləsəz, orada çürüyəcək. Bəli, əlbəttə, çürüyəcək. Ona görə də o istilik, o temperaturda xama özünü daha yaxşı hiss eləyəcək deyə və yeməyimizə xüsusi zəriflik verəcək. Bir də ki, göbələyin dostudur deyə biz qaymağı ayırmırıq. İstifadə edirik. Yemənin səsi öz sözünü deyir. Yəni deyir ki, mən artıq hazıram. Mən tərifləməyə başlayacağam. Buradan etiraf eləyək ki, bizim elə proqramlarımız olur, çəkimlərimiz olur ki, komanda, yeməli komandası bunu daha yaxşı bilər və belə təsdiqləyər başı ilə operatorlarımız ki, elə proqramımız olur ki, 3 saat yarım çəkirik. Düzdür, o proqramın da yeməyi və mərhələsi başqa cürə olur. Yəni, amma elə proqramımız olur ki, çox cəd və tez hazırlayırıq nəyəsə. Amma bu datda heç bir fərq eləmir. Hər birinin dadı özünə məxsus olur, rəngarəng olur. Sadəcə yeməyin hazırlama mərhələsi bunu tələb edir. Gəlin, mən artıq qarğıdalın ətri hiss olunur. Görünür ki, mən qarğıdalını daha çox sevirəm, digər ərzaqlara nisbətən. Və bu şəkildə rəngarəng bir salat hazırladı usta bizə. Tez. İndi o ustadır, profesionaldır. Bu sizi aldatmasın ki, yəni mən də 5 dəqiqə durub bu salatı hazırlayacağım. Bizim əlimizin altında bütün ərzaqlar vardı və biz 5 dəqiqə hazırladıq. Uzağa 20 dəqiqə vaxtınızı itirə bilərsiniz, yəni soyuducunu açıb, tərəvəzləri hazırlayıb, yuyub.
bu salatı hazırlamağa. Çox ləzzətli görünür, rəngarəng görünür. Payız fəslinin özü kimi payız salatımız da çox rəngarəngdir. Nə var ki, qaymağı əlavə edə bilər artıq. Artıq qaymağın vaxtı gəlib çatdı. Siz qaymağı ora əlavə edəndə elə bil ki, elə bir mən elə istədim, mən sizə bir sual verim. Yəqin dediniz ki, bu qaymağını da əlavə edeyim, artıq hazırdır. Nə yeyərəm bunu? Yəni ürəyinizdən bu keçdi. Çünki o duyğu ilə elə bir əlavə elədiniz ona belə qəşəng-qəşəng əlavə elədiniz. Çox ləzzətli görünür, əllərinizə sağlıq və gözəl bir seçim idi. Bugün göbələkli, qaymaqlı, toyuq, sote hazırladıq. Çox ləzzətli bir yeməkdir, Avropa mətbəxinə məxsusdur. Mən ustaya sual verdim, görüm öz improvizasiyası var yoxsa yox. Çünki bu ənənəvi qayda ilə hazırladı usta bunu bugün. Heç bir improvizasiya yoxdur. Ənənəvi qayda ilə əgər hazırlamaq istəyirsinizsə, bizim bu reçepi götürüb hazırlaya bilərsiniz. Ayrı-bir şəkildən YouTube səhifəsindən bizim digər proqramlarımızı izləyə bilərsiniz. Ekranda aşağıda linkimizi, adresimizi görürsünüz. Və eyni zamanda əgər proqramda iştirak eləmək istəyirsiniz, ekranda aşağıda nömrəyə zəng eləyə bilərsiniz. Sizinlə prodüserimiz danışacaq və proqramımızda iştirak eləyə bilərsiniz. Öz yeməyinizi bizə təqdim eləyə bilərsiniz. Bizim proqramda hətta elə yeməklər olub ki, heç vaxt heç kimin eşitmədiyi, yəni daha çox kütlənin eşitmədiyi yeməklər təqdim eləmişik burada. Bax, bu şəkildə salatımızı təqdim elədiyi yaşıl bir qabın içində. Düzdür, yaşıl rəngli yavaş-yavaş payızda sağlaşacaq bir aydan. Ona görə də bax, bunu burada simvolizə elədik. Bizim ilkin usta. Artıq, mən deyərdim ki, qarnerimiz hazırdır artıq. Hər şeyi hazırlayıb, qarneri də hazırlayıb. Bir növ mən oxşatma eləmək istəyirəm ki, bax, ilkin usta gəldi, salam eləyəkim dedi tamaşaçılara, sonra dedi ki, aley, hop, yeməklərin hamısını 20 dəqiqə içində hazırladı, qarnerimizi də hazırladı. Qarnerimiz süzülsün. Yemək də hazırdır, oy, üzr istəyirəm. Çox gəl tərəkətə istəyirəm, mən bilməm, sara keçəcəksiniz, nə inəcəksiniz? Bizim yeməyimiz artıq hazırdır. Söz vermişdik ki, izləyicilərimizə göbələkli, toyuqlu, qaymaqlı bir sote hazırlayacağıq. Artıq servis eləyirik. Artıq ilkin onu servis eləyir. Qarnerimizi hazırladıq. Bilirsiniz ki, bu qarneri bu şəkildə çıxarmağın yolu çox da çətin deyil. Kasaya götürürsünüz, balaca bitki yağı yağlayırsınız və düyünü əlavə edib azca sıxıb, sonra çevirib onun düşməyini gözləyirsiniz. Düşməsə də problem deyil, evdə olsanız. Amma əgər kiməsə təqdim edirsinizsə, mütləq doğru şəkildə, mükəmməl şəkildə olmalıdır. Biz boşqabımızı bugün bu şəkildə dizayn elədik. Yəni, ana yeməyi bir kənara qoyduq, yəni ona ştrix vurduq. Yəni, yeməyimiz buradadır, ləzzətlidir, buğludur, buğ üstündədir. Və yanına da qarnerimizi və digər detalları əlavə elədik ki, yay ətri də hiss olunsun və günəşdə hiss olunsun. Bugün çox enerji doluyduz və buna görə sizə xüsus təşəkkür edirəm. Və gəldiyinizə görə xüsus təşəkkür edirəm. Sizi burada yenidən görməyə çox şad olardım. İnşallah. Və buyurun, nə sözünüz varsa izləyicimizə deyə bilərsiniz. Çox sağ olun, minnətdaram dəvət elədiyiniz üçün. İnşallah gələn verilişlərimizdə daha gözəl yeməklərlə inanıram ki, qarşınızda ola biləcəm. Siz alınan yeməyin xoşbəxtliyini yaşayırsınız, hal hazırdır. Mən bu xoşbəxtliyi bölmək istəmirəm. Yəni, təqdim elədim də alındı. Bax, budur. Ortalıqda olan yeməyim buydu. Təşəkkür edirəm və buna görə sizə, məsuliyyətinizə görə də, işimizdə də uğurlar, kollektivimizə salamlarımızı göndəriyik xüsusi. İşimiz avanda olsun deyirik və təkcə onların işi yox. Həm də bizi bütün izləyənlərin işi avanda olsun, həm də süfrəniz həmişə yeməli olsun. Və sevgi dolu olsun. Sabah yenidən eyni vaxtda, eyni məkanda görüşəcək sizinlə. Bizi izləməyi unutmayın, çünki biz sizə görə bura gəlirik ki, hər gün bərabər bir şeylər paylaşaq, bərabər yaxşı duyğularımızı və yeməli məqamları məhz sizinlə paylaşaq. Hələlik.